Ukraynanın Uşkorod Milli Universitetinin professoru Fyodor Shandor müəllimliyi fəaliyyətini yarımçıq qoymayıb və tələbələrinə birbaşa səngərdən mühazirələr oxuyur. Bu haqqda Viktor Shadey sosial şəbəkədə paylaşım edib. Döyüş növbəsi arasındakı fasilədə universitetin professoru Fyodor Shandor tələbələrinə turizm mövzusunda mühazirə oxuyur. Mülki həyatda olduğu kimi daim hərəkətdədir. Mühazirələr tələbələrə müqəddəsdir, onları qaçırmaq olmaz, Shandorla eyni şöbədə xidmət edən Shadey yazıb müharibənin elə ilk günü Şandor Fedor Fedorovic hərbi komissarlığa gəldiyini və hazırda müdafiə batalyonunda xidmət etdiyini bildirib. Qeyd edib ki, indi o Ukraynanın şərqindədir. Bu 2 ay ərzində onun dəftərində Zakarpatiya üçün çoxlu maraqlı fikirlər yazılıb. Biz onları müharibədən sonra mütləq həyata keçirəcəyik, - Ciadey əlavə edib. Mədəniyyət naziri Aleksandr Tkaçenko da müəllimin səngərdəki şəklinə diqqət çəkib. Ukraynada distant təhsil yeni səviyyəyə keçir. Sadəcə olaraq professor Fedor Şandor Ukraynanın şərqindəki səngərlərdən dərslər aparır. Bunu necə bəyənirsən Elon Musk? Mən Fedoros Şaxsen tanıyıram, onunla fəxr edirəm. Tkaçenko bildirib.